Hörmətli kanal 13 dinləyiciləri, hal-hazırda biz 7 gündür ki, azlıq edən, ölüm azlıq edən Nicat İbrahimin evindəyik. Nicat bəy səhhətində ciddi problemlər yaranıbdır. Yəni onun üzərinə 2 dəfə artıq gün ərzində 2 dəfə təcili tibbi yardım maşını gəlibdir və o bildirir ki, yəni yazaraq bildirir ki, mən ölüm axşamı haqqım, ədalətin bərpa olunana qədər, mənə dəymiş ziyan ödənilənə qədər cəzasız qalan cinayət açılana qədər davam elətdirəcəm. Hal-hazırda gördüyünüz kimi Nicat bəy ağzını tikibdir. Yəni onun bir müddət öncə də yəqin ki videosunu internet üzərindən izlədiniz. Hal-hazırda ağzı tikilmiş vəziyyətdədir. Nə su, nə yemək, heç bir qıda qəbul edə bilmir və bu aksiyanı sona qədər eləmək fikri var. Yəni ölənə qədər haqqı bərqərar olunana qədər tələb etmək fikri vardır. Özün necə hiss edirsən? Biz təcili yardım gəlib et. Neçə dəfə? Gündə 2 dəfə?